Mühəndislik Universitetində 20 yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar anım tədbiri keçirilib. Yeni Azərbaycan Partiyası Bumu Ərazi Partiya Təşkilatı ilə birgə gerçəkləşdirilən mərasimdən öncə tədbir iştirakçıları şəhidlərin əziz xatirəsinə həsr olunmuş sərgi ilə tanış olublar. Dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edilib və ardınca faciə ilə bağlı videoçəkmə nümayiş olunub. Tədbirdə çıxış edən Bakı Mühəndislik Universitetinin rektoru Profesor Havar Məmmədov 20 yanvar 1990-cı ilin Azərbaycan müasir tarixində faciəli günlərdən biri, eyni zamanda xalqımızın qəhrəmanlıq səhifəsi kimi yer aldığını bildirib. Rektor Ümumxalq Hüzün Gününün müstəqillik, azadlıq uğrunda mübarizəni daha da alovlandırmaqla xalqımızın yenilməz iradəsinin rəmzinə çevrildiyini diqqətə çatdırıb. Keçmiş Sovet ordusunun dinç və silahsız vətəndaşlarımıza qarşı görünməmiş qətliam törətdiyini xatırladan Ali Təhsil Ocağının rəhbəri vurğulayıb ki, faciə ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında ümumili lider Heydər Əliyevin böyük xidmətləri olub. Rektor 20 yanvar hadisələrinin əsas siyasi hüquqi qiymətində məhz ümumilli liderin hakimiyyətə qayıdışından sonra verildiyini tarixi faktlarla nəzərə çatdırıb. Havar Məmmədov Sovet totalitar rejimi tərəfindən bəşəriyyət tarixində insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi dəyərləndirilən qanlı yanvarın xalqın yaddaşından heç zaman silinməyəcəyini, faciənin günahsız qurbanların isə daim böyük sevgi və ehtiramla yad olunacağını deyib. Bugün ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş bütün şəhidlərin ruhunun şad olduğunu, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qalib Azərbaycan ordusunun xalqımızın 30 illik həsrətinə son qoyaraq torpaqlarımızı erməni işğalından azad etdiyini vurğulayan rektor, Doğma Qarabağımızda Azərbaycan üç rəngli bayrağının əbədi dalğalanacağını bildirib. Milli Məclisin deputatı Aydın Hüseynov 20 yanvar faciəsini şərtləndirən əsas amillərə, tarixi faktlara toxunub. Millət vəkili o zamankı rejimin süqutunu daha da sürətləndirən qanlı cinayətin Azərbaycan xalqının azadlıq mübarizəsinin qarşısını nəinki ala bilmədiyini, əksinə, dinc əhaliyə qarşı misli görünməmiş qətliamın xalqımızın tarixində yeni qəhrəmanlıq salnaməsinə yol açdığını vurğulayıb. Müstəqilliyimizin, suverenliyimizin, ərazi bütövlüyümüzün təmin olunması yolunda görkəmli dövlət xadimi Heydər Əliyev fenomeninin böyük rolunu qeyd edən millət vəkili, Ulu Öndərin 20 yanvar faciəsinə siyasi hüquqi qiymətin verilməsi istiqamətindəki tarixi addımlarına diqqət çəkib. Millət vəkili çıxışında Prezident İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban Əliyevan rəhbərliyi ilə şəhidlərin ailə üzvləri və doğmalarının dövlət qayğısı ilə əhatə olunmasından, eyni zamanda onların sosial müdafiəsinin təmin olunması istiqamətində aparılan mütəmadi tədbirlərdən danışıb. Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının sədri Abbas Əliyev də o dövrün totalitar rejimin milli azadlıq, istiqlaliyyət uğrunda aparılan mübarizədə xalqın əzmini qırmaq cəhdlərinin boşa çıxmasından söz açıb. 20 yanvar faciəsinin vurduğu sağalmaz yaraların xalqımızın xatirəsində hər zaman yaşayacağını deyən Abbas Əliyev, şəhidlərimizin qanı bahasına əldə olunan azadlıq və müstəqilliyin heç vaxt əldən verilməyəcəyini bildirib. Anam tədbiri universitet tələbələrinin iştirakı ilə 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş ədəbi bədi kompozisiyanın nümayişi ilə başa çatıb.